Herkese salam. Bugün biz 28 nömrəli tam orta məktəbin 5-ci sinifində fiilin zamana görə dəyişməsini öyrənəcəyik. Yəni fiilin zamanlarını öyrənəcəyik. Dərsimizin məqsədini lövhədə görürsüz. Bir daha göstərim. Deməli, fiilin zaman şəkilçilərini fərqləndirir. Yəni bu 45 dəqiqənin sonunda şagirdlərimiz fiilin zaman şəkilçilərini fərqləndirə biləcəklər. Başlayıraq birinci zamanlarla. Ümumiyyətlə sinifə sual ünvanlamaq istəyirəm ki, siz ibtidai siniflərdə fiilin zamana görə dəyişməsini əslində az çox keçmişsiniz. Yəni ibtidai sinif səviyyəsində bilirsiniz. Fiilin neçə zamanı var? Üç zamanı var. Bəli. Hansı zamanlarda aşağı? Keçmiş, indiki, gələcək. Bəli. Uşaqlar nədir? Keçmiş, indiki, gələcək. Yaxşı. İndi baxaq görə şagirdlərimizin sağ biliyi var mı bu vaxtda? Keçmiş zaman şəkilçisi nədir? Lövhəyə baxmamış, lövhədə görmədən. Aha, de. Keçmiş zaman şəkilçisində həmin feillər müxtəlif şəkilçilər ilə bu hadisənin keçmişdə i̇şte baş verdiyini göstərə bilirlər. Aha, düzdür. Yaxşı, Sadiq, buyur. Yəni, keçmiş zaman şəkilçisi isə d şəkilçisidir. Yəni, d-dü. Aha, yalnız bir versiyanı keçmişsiniz iqtidarədə. D-dü. Aha, yaxşı. İndiki zaman şəkilçisi nədir? İndiki zaman şəkilçisi nədir? İndiki zaman ilkin buyur. Ir. Maşallah uşaqlarımız bilirlər. Onda demək olar ki yarısını bilirsiniz. Bir 50%-ın üstünü öyrənəcəksiniz. Bəs gələcək zaman? Əsli buyur. Alacaq. Aferin. İndi biraz biz bu zamanı daha da geniş şəkildə öyrənəcəyik. Deməli, ilk olaraq başlayıb görürsünüz keçmiş zaman. Keçmiş zaman, ümumiyyətcə yadınızda saxlayın. Yəni keçmiş zaman hərəkətin, iş və hərəkətin keçmişdə icra olunduğunu bizə məlumat verir. Yəni bizə bildirir ki, hərəkət keçmişdə icra olunur. Və keçmiş zaman özü iki yerə ayrılır. Şuhudi keçmiş zaman və nəqli keçmiş zaman. İndi uşaqlar, bilmək, beyninizdə sual yanıb, deyirsiniz ki, məli, şuhudi nədir? Nəqli nədir? Nə deməkdir bu? Səbirli olur gəyə, baxaq. Deməli, şuhudi keçmiş zaman, ilk yazmışam bura uşaqlar. Şuhudi keçmiş zaman nə deməkdir? Burada keçmişdə baş verilən iş bizə necə ötürülür? Uşaqlar, şuhudi sözü, özü, belə deyim də, şahid sözü ilə eyni kökdən yaranan sözlərdir. Ərəb dilində sözlər içindən dəyişir və şuhudi şahid sözləri bir-birdən sanki qohumluq əlaqəsindədir. Və şuhudi keçmiş zamanda bir hadisəni görərkən, məsəl üçün deyirəm ki, Elsəvər dərsini oxudu. Mən bunu deyəndə sanki bu hadisəyə Hüseyn şahid olmuşam kimi danışıram. Sanki mən bunu gözümlə görmüşəm kimi sizə ifadə edirəm. Şuhudi keçmiş zamanda baş verən, keçmişdə olan hərəkəti sanki şahidliyi yolu ilə bizə ifadə edirlər. Şuhudi sözü bura yanına yazıram uşaqlar. Siz də indi qayda kitabınızda da var. Burada da yenə bunu köçürəsiniz. Yəni burada hadisə sanki şahidliyi yolu ilə bizə ifadə olunur. Gülüm, narahat olma. Yazma hələ. Birazdan yazarsan. Yaxşı? Deməli, şuhudi keçmiş zaman şəkilçisi nədir uşaqlar? Görürsünüz lövhədə. Dörd cür yazılan d-d-d-d-d. Siz bilirsiniz də Ayşan, dörd cür yazılan şəkilçilərin içində bizim qapalı saatlərimiz var. Qapalı saatlərimiz hansılardır Musa? Mən qapalı saatı. Qapalı. I-U-U. Bəli. Aha, açıqlar sadalar. A-E-E-O-U. Aferin. Bu d-d-d-d-d-un içində nə var uşaqlar? Qapalı saatlər. Qapalı saatlər işləyir. Şahid, birdən unutsanız, dörd cür yazılan şəkilçinin yarısını salın ki, onun içində həmin o qapalı saatlər 100% olur. Belə, neydi? Məsələn, gəl aşağıdakı nümunələr. Məsələn, mən deyirəm ki, mən oxudum, sən oxudun, o oxudu. Gəlin kök şəkilçi ayıq. Deyərsiniz ki, müəllimə, siz deməlisiniz ki, şəkilçi dırdı. Bəs bunu nədir burada? Gəlin izah verin, baxaq. Lövhəyə baxın, xarş edirəm. Üzmə yox, lövhəyə. Hə, mən oxudum. Sözün kökü? Oxu. Dırdı nə şəkilçisidir? Şöyde keçmiş zaman. Və yadda saxlayın. Zaman şəkilçiləri hər zaman, amma hər zaman qrammatik şəkilçiləridir. Yaxşı mı? Zaman şəkilçiləri leksik olmaq kimi bir versiyası yoxdur. Hər zaman nədir? Qrammatikdir. Bunu yoxlaya da bilərik. Yoxlayaq? Qurban, necə bilərik? Nə artırarsan oxudu sözünə? Oxudu, maq. Aha, maq artıraraq. Maqa artırdığımız zaman yeni maq ona uyğun gəlirsə, məsələn, üçün deyirəm ki, salamlaşmaq, laşa artırmaq uyğun gəlir. Niyə görə uyğun gəlir Ayşan? Çünki laş orada necə şəkilçidir? Leksik. Qrammatik şəkilçiyə nazilər. Heç sual, maq qoymaq olmur. Oxudulmaq demək olmur. Bəli. Hətta yeni məna yaranmayıb. Baxın, söz
uşaqlar? Zaman. Yaş müəllimimiz bu nədir burada? Nədir burada? Şəxs sonluğu. Bəli. Şəxs sonluğu. Şahidi yox. Şəxs sonluğu. M. Yəni zamana görə dəyişərkən zaman şəkilçisinə istifadə edin, əla. Amma onun hansı şəxsdə olduğunu demək ki, nə artırmasın sonuna? M. Oxudu deyəndə adam ağına nə gəlir? Oxudu. Kim? O. Üçün şəxs. Amma m-ni qoyan kimi bilirsən ki, bu oxuyan kimdir? Mən. Oxuyan mənəm. Başa düşdünüz? Aha. Daha sonra devam edirəm. Sən oxudun. Sözün kökü? Oxu. Dı-dı-dı-dı. Zaman. N-ı isə nədir? Şəxs oxudu. Bəli. Zaman, şəxs oxudu. O oxudu. İndi burada bir şey diqqətli olaq Mədinə. Bax bura Mədinə. Oxudu. Sözün kökünü ayıraq. Oxu. Dı-dı-dı-dı. Bəs hələ bu şəxs oxudu? Niyə yoxdur? Üçüncü şəxsin təkində şəxs onluğundan istifadə olunmur. Gərək yoxdur orada şəxs onluğu olsun bu saat. Olmasa da olur. Yəni olmasa daha uyğundur. Çünki ifadə düzgün səslənməz o zaman. Sən mən oxudum, sən oxudun, nə oxudu? Üçüncü şəxs yadınızda qalsın. Şəxs onluğu ilə avarafi nədir? İşdəmi. Düz dedim, avarafi. Elə. Baxaq bura cəmlərə. Biz neylədik? Avarafi gəl ayıraq. Oxu. Du. Qı nədir? Şəxs sonluğu. Bundan sonraki dərsimiz onsuz da budur. Fəili şəxsə görə dəyişməsi. Orada da öyrəndiniz. Siz oxudunuz sözün kökü. Oxu. Dı-dı-dı-dı. Aha. Duz. Zaman və şəxs. Onlar neynədilər? Oxudular. Oxudular. Zaman və şəxs. Yaxşı. Bu oldu hansı zaman? Keçmiş zaman. Keçmişin hansı şuhudu olanı? Keçmiş zaman iki ilə bölünür. Biri şuhudidir. İkincisini indi keçəcəm. Bak, bir, iki. Görürsünüz orada nazəmin. Bu şuhudi keçmiş zamandır. Şuhudi keçmiş zaman sizə aydın oldu da nə yolla yaranır bu? Şahidli yolla. Sanki həmin hadisəni görüb də gözü ilə canlandırılmış kimi. Deyirəm ki, kitabları apardı. Sanki orada olmuşam. Görürsünüz, götürdü apardı kitabları. Şahidli yolla olan nədir? Şuhudidir. Bir de şuhudinin şəkilsini yadda saxlamaq üçün sizə rahat bir yol deyim. Şuhudi sözü özü kök çəkiciyə ayrılmır. Amma şühüdü sözünün sonunda elə diva, dıdi dıdi var. Bildiniz? Şühüdü keçmiş zaman şəkilçisi nə dedi? Yəni sözün axırını yadlasan, dıdi dıdi. Dıdi dıdi. Başa düşdünüz? Buraya heç aydındır? Bu zaman haqqında sual olan var? Xeyr. Keçə bilərəm nədir keçmiş zamana? Aydındır uşaqlar əlbəttə. Başa düşdünüz Şəfiqə? Nədir keçmiş zaman? Nədir keçmiş zaman? İki cür şəkilçisi var. Mış, miş, mış, müş, ıdi, bud, bən. Nədir keçmiş zaman? Bəs niyə görə belə bir bölgü var? Yəni şuhudini bildi. İndi bu niyə nədir adlanır? Şuhudu şahidlikdir. Nədir keçmiş zamanda sanki olan əhvalat bizə nağıl kimi nəql olunur, danışılır. Tapşırıqları yazmış, evləri yığışdırmış. Tapşırıqları yazmışam və yaxud da deyirəm ki, əşyaları aparmışdır. Görürsünüz, mış-mış-mış-mış. Bir nağılvari təhkiyə var sanki burada. Nağılvarilik var. Bax, mən yazmışam. Gəlin kök şəkilçi ayıraq. Yaz. Mış nədir? Zaman. Am ən nədir? Şəxs sonluğu. Sən yazmışsan. Yaz. Mış-mış-mış-mış. San. Zaman və şəxs. O yazmışdır. Yaz. Mış-mış-mış-mış-dır. Zaman və şəxs. Bir daha deyirəm. Nədir keçmiş zamanda adına görür. Nədir? Nədir? Deyir, mənə nədir elə hadisəni görür, necə olur? Sanki nağıl yiyir də danışır ona. Mış, mış, mış nədir? Məsələn, deyir ki, həkimə getmişdir. Bildiniz? Məsələn, deyirəm ki, tutaq ki, xəstəxanada olmuşdur. Görürsünüz? Mış, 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 mış. Yaxşı. Cəmlərinə baxaq, uşaqlar. Cəmlərin də altına yazmışam. Biz bilməmişik. Yazmışıq. Siz neyləmişsiniz? Yazmışsınız. Bildiniz də birincilər zaman, ikincilər nədir? Şəxs sonluqlarıdır. Onlar neyləmişlər? Yazmışlar. Yaxşı. Bu şəkildədir. Aydındır. İndi bu oldu nə? Mışla düzələr nədir keçmiş zaman? Mışın neçə şəkilçisi var? Esəvə. Mış və ım. Ay sağ ol. Yəni yalnız mış deyil, hə? Bu mışla olan versiyadır. İndi keçirik nəyə? Onun neyinə? Ib versiyasına. Ib versiyalarını mötərizədə yazmışam. Uşaqlar. Qıbdan düzələn nəqli keçmiş zamanda, eşidirsiniz mənim? Bəli. Başa düşürsünüz də nə deyirəm, hə? Bəli. Elə bir qərbə bax qızı. Nazirə başa düşürsən, kitabı gətir üzvü görüm. Bu kitabı buradan, hə?
Aysan. Ha. Şəkilsin mış, ıb. Deməli, bu mışla düzəlir və ıb versiyası nədir? Uşaqlar, yadınızda qalsın. Bu ıb şəkilsi var Mədinə. Heç vaxt birinci şəxsin təki ilə işləmir. Birinci şəxsin təki nədir? Hansı ərazidir? Mən. Məsəl üçün, mən yazıbam. Demək olar, qızım, mən yazıbam. Demək olar? Birinci şəxsin təki nədir? Esəvər, neynə verir ki? İşləmir. Mən yazıbam demək olmaz. Növbəyə bax. Mən yazmam demək olmaz. Amma sən yazıbsan. O yazıb. Biz yazıbıq demək olar. Xeyr. Siz yazıbsınız demək olar. Onlar yazıblar. Olur mu? Olur. Bəli. Və bu səs müəllim necə şəkilçidir? Siz bilirsiniz zaman şəkilçiləri necə şəkilçilərdir? Leksik yoxsa qrammatik? Qrammatik bu da nədir? Qrammatik şəkilçidir. Və fikir verin, üçüncü şəxsin təkində necə ki şuhudi keçmiş zamanda şəkilçidən istifadə olunmurdu, üçüncü şəxsin təkində ıqda da şəkilçi, yəni şəxs olunluğu istifadə olunmur. Başa düşdünüz? O yazıb, o yazıbdır. Tapşırıqları yazıbdır. Aa, yox, uşaqlar, özür istəyirəm, özür istəyirəm. Demək də olar əslində. O tapşırıqları yazıb, o tapşırıqları yazıbdır. Demək də olar, bəli, bəli. Demək olar, elə demək istəyir, da düzdür. Yazmamışdım orada üzüldü sayımına görə gözüm elə gördüm. Deməli biz yazmışıq, siz yazmışsınız, onlar yazıblar. Bunların da necə uşaqlar? Siz yazıbsınız, onlar neyiblər? Yazıblar bu şəkildə. Aydınlığı sizə. Çatdım. Hə. İndi bir də öyrəşdirirəm. Keçmiş zaman neçəyə böldü Mədinə? 2. 2 hansılar oldu Mədinə? Mədinə. Şuhudu nəqli. Şuhudu şəkilçisi nədir? Dödüdüdü. Yaxşı, əyləş. Ağa Rəfi, qalq ayağa. Nəqli keçmiş zaman şəkilçilər nədir? Aha, bunların hansı birində hadisələr nağılvarı bizə nəqil olunur? Nəqildə. Bəs şahidi yol nə olan? Şahidi yandılan olsa, şahid kimi gördüyünüz. Gördüyünüz. Hansını şəkilçi? Dödüdüdü. Aferin sənə. Və nəqli keçmiş zaman keçmiş şəkilçisi var. Muşlu bir də ıbdır. Əsli, ıb birinci şəxsin təki və cəmində işinə bilir? Xeyr. Birinci şəxsin təki cəmində mən yazıbam, sən yazıbsan, üzr istəyirəm, mən yazıbam. Biz yazıbıq demək olmaz. Amma sən yazıbsan, o yazıbdır. Biz yazıbıq demək olmur. Siz yazıbsınız, onlar yazıblar demək tamamilə doğrudur. Çatdırsa, buyurun, sual ver. Mən sizdir, şuhudinin şəkilçisinin sonu ilə. O gələcək zamanın, gəti gələcək zamanın. Orada da var, aferin. Bizim nə demək istəyirəm usta? Deyir ki, mənim şuhudu da gidəcək sözün sonunda o şu dı-dı-dı var, onunla yadda saxlar. Gələcəkdə də var. Gələcək zaman sonunda nə var? Acaq əcək. Onun şəkilsində nədir? Acaq əcək. Gördünüz? Amma ancaq birində olur da gəti gələcək olur. Geri gəti olmur. Buyur. İndi bunları qutaran sonra axırda deyəcəm. Onlar bəs tələfüzlə bağlı məsələlərdir. Qutaranda uşaqlar üstündə ulduz qoyduqlarım var. Onları sizə ayrıca izah edəcəm. Yaxşı, indi sadəcə bunları bitirib sonra. İndiki zaman, indi desəm onu mən bilirəm, qorxuram ki, qarışar da beyniniz başa düşdünüz. Bunu qutarım sonra, o tələfüzlə bağlıdır. İndiki zaman şəkilçisi nədir? Or, ir, or, ür, bir versiyası var ancaq. Şuhudi keçmiş zaman kimi kere ayrılmır. Bir dənə bildiyimiz indiki zaman var, o da ır, ir, ır, ür ilə düzələr. Yəni, hərəkətin indi hal-hazırda icra olduğunu göstərir. Mən yazıram, sən yazırsan, o yazır. Yaxşı. Kim? Hüseyin, bax, burada üçüncü şəxsdə də o yazırdır demək olar. Xeyr, nədən istifadə olunmuyor? Şəxs sonluğu orada da yoxdur, bəli. Sən yazırsan. O yazır, sonra biz yazırıq, siz yazırsınız, onlar yazırlar. Yazırdı onlar əslində, yazırdı. Duydu qoyduğun, idimiş, istəsinəcəkdir. Sonra hələ keçəcək sən getdi. Mənim, elə qurfan demədən əvvəl Ayşamla mənə dedim, mən də dedim. Hə, bəli, o dır deyil, dırdır. O idimiş, istəsinəcəkdir. Gələk olsaq, özümlə qeydiləyərdim orada. Onu hələ indi, onu elə keçəcəksiniz. Gələcək zaman, o da ki, şəxs sonluğu zat deyil. Şəxs sonluğu deyil. Gələcək zamana baxırıq, gələcək zaman özü iki yerə bölünür. Hansı gələcək zamandır uşaqlar? Hansıdır? Hansıdır? Gəti? Gəti gələcək zaman və yeni gəti gələcək zaman. Sual verə bilərsiniz, əyləş. Ay məlumə, bunun fərqi nədir? Yəni, niyə görə gəti və yeni gəti deyə ayrılır? Bax, mən sizə baş salım. Uşaqlar, əgər mən bugün sizə deyirəmsə ki, uşaqlar, mən bugün Ayşan ilə gedəcəyəm. Birinci gəti şəkildə 100% gedəcəyəm. Amma mən sizə desəm ki, mən bugün Ayşan ilə gedərəm.
Bilin ki bu biraz necə deyirlər, misya söhbətidir. Yəni bu olmaya da bilər. Bu gümandır. Ola da bilər, olmaya da bilər. Geyri gətirir. Bana mən bugün tapşırığı yazacağam Ayşan desə, biləcəm ki 100% yazacağam. Ama desə ki, mənim yazaram. Həmişə olur da, oxuyaram deyəndə heç vaxt olmur. Ama mən uşaqları deyirəm, ama metan aşağı yox. Uşaq deyir ki, oxuyaram, o artıq yəni ola da bilər, olmaya da bilər. Ama oxuyacağam desə, bilirəm ki 100% bu adam onu eləyəcək. Yəni, gəti gələcək zaman şəkilçisi nədir? Acaq, əcəkdir. Və gəti şəkildə bildirir ki, oxuyacağam, yazacağam, gedəcəyəm, gələcəyəm. Mütləq bu işi görəcək bu adam, gətidir fikrində. Deyirlər, gəti gətin olsun fikri, bir yəni sözünün üstündədir. Bax, bu odur. Ama aşağıdakı geyri gətin şəkilçisi RR-dir. RR isə geyri gətin. Mən yazaram. Bil ki, yazmayacağım. Sən yazarsan, yani yaza da bilər, yazmaya da bilər. Ama dəqiq deyil. Geri gəti danışır. Yani eləyə də bilərəm gələcəkdə, eləməyə də bilərəm. Keyfimə baxar. Yazaram deyəndə ağlına canlar ki, istəsəm yazaram. Aha, sən yani öz keyfimin deyilək kəhliyası. Bu da onun kimi, yani öz keyfim bilər, bəli. İndi ayıram yenə də yaz, acal, əcəl, am. Uşaqlar, bu ikinci an nədir orada? Zamandır, yoxsa şəxs sonluğudur? Şəxs sonluqları, bəli. Aha, yaz, acalsan. Daha hamısını sizə göstərmirəm, uşaqlar, amma sizə göstərəm. O yazacaq. Sonra biz yazacağıq, siz yazacaqsınız. Onlar yaz, yazacaqlar. Orada o yazacaqdır. Aha, o yazacaq. Yaxşı. Gəldi indi nəyə? Geri gətir, gələcək zamanda da. Nə oldu şəkilçi? R, R, yaz, yazar, yazaram. Yaz, yazar, yazarsan, o, yazar. Aha. Yaz, yazar, yazarım. Yaz, yazar, yazarsınız. Yaz, yazar, yazarlar. Yaxşı. Bunlar belə. Aydındır. Aha. İndi gəldik nəyə? Bir dənə ümləşdik. Keçmiş zaman kirə böldü. Şuhur, nəqli. İndiki zaman yalnız bir cür elə, ır, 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 ır. Gələcək zaman ise iki cür olur. Gəti və geri gəti gələcək. Buyur, buyur. Qeyd nədir? Nə? Qeyd. Hə, qeyd bunu elə deyəcəm, səbirli olun. Deməli, gəlir indi nəyə? Deyəsə mənim ulduz qoyduqlarımız. Ulduz qoyduqlarından biri hansıydı? Bax, bu. Qoyun bu qara gələrlə bunu. Bu. Niyə bu görə bunu ulduz almışam, deyim sizə. Uşaqlar, istəyirəm ki, bu tərəfdə ulduz heç nə yoxdur. Buranı sileyim, o ulduzları burada arada izləyim. Onlar problem olması için, hə? Bu tərəfi sileyim, bir dənə bu hissəni. Ulduzları burada daha aydın şəkildə yazım. Bir dənə sildiyim, zəhmət olmasa. Hə. Deməli, burada onsuz da ulduzlu bir məqam yoxdur. Bir dənə qeyd qalsın altda. Səbirli olun uşaqlar. Qoyduqlarından biri yazmışsan sözü. Yazmışsan. Şunları yazmışsan sözündə, yəni, neçədə bu? İkinci şəxsin təkində. İkinci şəxsin təkində. Bu bəzən belə bir yazıla bilər. Sən tapşırıqları yazmışsan. Yəni, bu şın var, ha? Görürsün şını burada şahla. Bu belə də ola bilər, düşə də bilər. Yazda da tələfüzdə də. Bildiniz? Yazda da belə verə bilər tələfüzlərdə. Şıxsı düşə bilər. Bu səhv deyil. Testdə gördün elə, narahat olma. Bu səhv deyil. Yaxşı mı? Elə ola bilər. Sonra gəlin nəyə? Bu məsələ. Yazmışsınız. Bu da onun kimi. Yazmışsınız. Şığınız alın uşaqlar. Yazmışsınız. Yazmışsınız. Aydın? Hə, bildiniz? Bəli. Yorulur, hə, yorur adamı. Xoş gəlmişsiniz. Məktəblərin öndəmişəsi, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz də olar, xoş gəlmişsiniz də olar. Sadəcə şıl sanki tələfsi çətinləşdirir. Mış mır kimi də ola bilər. Hə, xoş gəlmişsiniz. Bəli, əlbəttə bununla olar, düzdür. Hə, ulduzlu məsələ uşaqlar, bunu da dedim, sonra ulduzlu məsələ yazıram. Hə. İndi gəlir nəyə? Uşaqlar, ümumiyyət ki, istəyirəm sizə danışım. Bunların inkarından, bunların inkarı necə düzəlir? İnkar şəkilçiniz nədir? Maman. Məsəl üçün, getdi. İnkarı şuhudu keçmiş zamanda. Getmədi. Yazdı. Yazmadı. Oxumuşdur. Oxumamışdır. Oxumamışdır. Ay, sağ ol. De balam. Burada mən yazıram, yazmıram. Yazıram, hə, indi o məsələ. İndi yazıram. Söz hansıdır orada? Neyi işarələmiş, hə? Görmədim. Hə, yazıram. Şala
sözünü neyi? Ve inkar işledi. Yazmaram. Yazmaram deyirsən, qeyriyyəti gələcək zamanda deyirsən. Yazıram, inkar edir. Yazmıram. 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 Deyim, mənə inkar şəkilsin, əlim yəcək. Mame. İndi bunun inkarı? Yazmıram. Mən burada mənə şəkilsin, də son sual. Şaba, nə baş verir burada? Mən şəkilsin. Mən qalır. İndi bunu necə kök şəkilçəyir canım? Sözün kökü? Ya. Aha. Bu mı gördüyümüz əslində nədir? Mame. Düzdür? Evet. Yəni belə deyim də. Bir də yuxarıdakı bir kök şəkilçəyir. Sözün kökü? Ya. Ir? Zaman. Hə. Yaxşı. Amma əmmi şəxs olur. İndi bunu inkarını eləyirsənsə, sən inkar yaratmaq üçün ona bir inkar şəkilçisi atmalısan. Yazmaram. Sən bunu götürüb belə yaza bilməzsən. Mırı. Bütün leksi götürə bilməzsən. Çünki bu M gördüyün ayrıca bir şəkilçidir orada. M gördüyün ayrıca bir inkar şəkilçisidir orada. Mamədir. Başa düşdünüz? Ona görə M-ni necə götürəcəksən? Belə. I. A. Bildiniz? Məsələn, çox belə deyilsən. Məsələn, oxumadı sözünü necə təhlil edirsiniz? Oxumuram. Oxumadı. İnkar. Oxumadı. Sən burada inkar şəkilini manı göstərirsənsə ya, niyə burada ağzını itirib deyə onu heç eləyirsən ki? O tam olaraq yox olmayıb ki. Özündən bir dənə nə qalıb orada? M. İndiki zamanın inkarında uşaqlar nə şəkildə olur? Mamədinin ağzı düşür, M şəklində qalır. Amma o demək deyil ki, orada inkar şəkilçisi yoxdur. Orada inkar şəkilçisi var. Sadəcə ağzını itirib o şəkildə də təhlil edirsən. Kitabımızda nümunə var, dinləmirəm. Dinləmirəm sözü. Baxın orada kitabın içində desən o olmalıdır. Necə təhlil olunur? Dinləmirəm də, elə yanımda qalmıram. Yoxsa yox, uşaqlar. Sözün kökü nədir? Nədir sözün kökü? Musa gəlir buraya. Dinləmirəm sözün kökü şəkilçiyi. Dinlə. Niyə görə din götürmədin kökü? Çünki mən dinləmirəm, yəni qulaq asmıram. Bizim dinlə, dinləmirəmin heç bir... Bəli, din yəni əslində sən nədir? Bax, deyirəm ki, dinlə, danış. Bir İslam dini, bir də ki, o feyir kimdir, sən də din, danış. Əslində dinləyəndə dinmirsən, susam. Aha, dinlə sözün kökü, sonra... Aferin. Aferin, aferin. Niyə görə belə götürdün? Çünki müəllimə burada mi olub, asını itirib, amma tam özünü itirmədiyi üçün, burada mı qaldığı üçün mını da qrammatik. Qrammatik götürməliyəm, əlbəttə ki. Bəli, aferin sənə, Musa, keç yerinə. Uşaqlar, buraya aydındır. Aha, indi baxa görə ulduzlu başqa nə məsələ var? Deməli, yazıram. Yazırların ulduzlu məsələsini deyəcəm, nə ilə bağlıdır? Bunu hələ gözləyib. Gün dənə istəyirəm, nəyi? Hə, tələfizlə bağlı məsələdir. O qalsın, indi ondan alıb bir dənə bir şey deyəcəm. Uşaqlar, indi mən buranı məncə silərmərəm. Çünki siz bunları yazacaqsınız, düzdür. Amma bu bir tərəfi silə bilərəm də, hə, bala? Buranı silin demə, olar uşaqlar? Buranı silirəm. Aha. Bir gözə hırıqla vardı, uşaqlar oradan da baxabilərsiniz. Hə. Deməli, gəlirəm nəyə, yazaraq sözün inkarını. Yazmaraq. Aha, inkarını aferin. Yazmaraq. Yaxşı. Bəs, yaz, yazarsan sözünün inkarı. Yazmarsan. Nə? Yazmazsan. Yazmazsan. Yazarsan inkarı Ayşan. Ayşan. Yazmazsan. Yaxşı. Yazaram. Dəyin kök şəkilçiyəyir əvvəlcə bunu. Ayşan, gəl bura. Yazaram sözün kök şəkilçiyəyir. Sözün kökü? Sözün kökü yazdı. Ha, fəsil yazdı, yoxsa yazı yazma? Yazma. Aha. R, R, qramatik. Aha. Zaman. Zaman. Bu da ki şəxs. Aha, inkarı da elə indi. Aferin.
Aferin sana. Aferin. Demek neymiş uşaqlar? İndiki zamanın inkarında da, geri gəti gələcək zaman inkarında da mamələr öz A-əsini, saatini bitirirlər. Dalırlar mı kimi. Amma bu demək deyil ki, bu keçmiş inkarda deyil. İnkardadır. Məzmunda da var, şəkilçində bunusu qalır orada. İndi bu neylə? Aha. İndi bunun inkarında uşaqlar bir şey demişsə. Baxın, yazarsan, ikinci şəxsin təkində yazarsan, sən yazarsan, ikinci şəxsin təkində olan yazarsan sözünü və yaxud da ki, üçüncü şəxsin təkində olan yazar sözünü inkarı necə? Yazmarsan. R var ya, R var ha burada. Züya çəkir. Keçir nəyə? Züya. Aferin sən. Köçə keçir ayıb. Aferin sənə. Düzdür. Yazsız. Yazmasın inkarını yaz ora. Yazarın inkarı necə olar? Yazar. Yazmaz. O yazar. O yazmaz. Aferin. Gördünüz uşaqlar. Geri gəti gələcək zamanda ar nəyə keçdi? Z-ya. Aha yazmaz. Götür. Keçir. İkincisi. İkisini de bəli. Aha. Aferin. Aferin sənə. Başa düşdü uşaqlar. Bildiniz. Məsələn, indi gəlin şəxsinizə deyişək. Bax, məsələn, burada gəlin hamısını inkar edin. Mən yazaram, mən? Yazmaram. Sən yazarsan, sən yazmazsan. R keçdi nəyə? Z-ya. O yazar, yazmaz. O yazmaz. Biz yazarıq, biz yazmarıq, olduğu kimi qaldıq. Siz yazarsınız, yazmazsınız. Onlar yazarlar, onlar yazmazlar. Deməli, nədə? İkinin üçün təki cəmində rılar keçdi nəyə uşaqlar? Z-ya. Rılar keçdi nəyə? Z-ya. Yaxşı, bu da belə. Gözəl, qəşəng. İndi, baxa görə ki, acaq-acaqda necə olur inkarda? Mən yazacağam, mən yazmayacağam. Sən yazacaqsan, sən yazmayacaqsan. O yazacaq, o yazmayacaq. Biz yazacaq, siz yazacaq, sonra yazacaqlar. Belə. İndi, gəlin nəyə? O ulduzlu məsələni deyirsə, uşaqlar, tələfüzlə bağlı məsələlər toxunacağım indi. Mən deməli, birinci olaraq elə, burada aşağıda bir yerdə yazıram. Baxın, bura. Deməli, istəyirəm sözünü birinci kökşə tələfüzünə baxaq. İstəyirəm. Uşaqlar, iki dənə kar samit gələndə istəyirəm. İstəyirəm, hə. İki dənə kar samit gələndə nə olur? Biri düşür. Hey. Cingi ikincisi keçir. Cingi keçir. İsti sözü necə tələfüz olunur? İsti. Xəstə. Xəstə. Həftə. Həftə. İftar. İftar. Böhtan. Böhtan. Ay, sağ ol. Bəli. İndi istəyirəm sözündə bu tələfüzü. İsti. Hə. Uşaqlar, bu dın səsinə qədər, onsuz da sözün özün tələfüzü oldu. Başa düşdür. İndi, yanınıza gəlin, siz keçmişsiniz onu. Babaya sözün nazilə necə tələfüzü olunur? Babaya. Aha, anı yerinə nə gəlir? Dil. I. Bəli. Yü bitişdirsinin təsiri o qədər böyükdür ki, bu özündən öncə gələn açıq sahib necə tələfüzü olunur? I. Babaya. Babaya. Yanınıza gəlir bunu bu nə? Bəli. İndi orada da istəyirəm. Aha. İndi burada da. Ay, sağ ol, istəyirəm. Necə olacaq? İstəyirəm. İstəyirəm. Məsələn, başlayacaq, necə tələfüz olunacaq? Başlayacaq. Başlayacaq. Bu, acağın sonunda xı kimi tələfüz olunur. Çünki qı sözün sonunda gələndə əsəbər necə tələfüz olunur? Xı. Xı kimi, bəli, xı kimi. Aha, bu belə. Sonra yazarlar sözün tələfüzünü uşaqlar burada qeyd edeyim bir yerdə. Deməli, yazarlar sözü. Sözün yaşı necədir orada? Yazarlar. Amma tələfüzdə? Yazarlar. Yazarlar. Yazarlar, bəli. R keçir V-ya, yazarlar. Gedərlər, gedərlər. Bax, bu şəkildə olur. Yaxşı mı? Deyir, bizə yaxın olmasa belə çalışın, belə deyin ki, çünki qayda bunu deyir bizə. Yaxşı? Yazarlar, necə dərs olunur? Yazarlar. Sonra, gedirlər. Gedirlər. Gedirlər, necə tərs olunur? Gedirlər. Yaxşı? Belə uşaqlar, bu qədər.
Bütün xırdalıqlarına qədər hər şey dedik. Bütün nöqtə bir-birinə qədər. Tələffüzündən tutmuş, yazılışı, inkarı, növləri, yəni zamanın özü neçə yerə bölünməsi, hər bir şey dedik. Düzdürmü? Sualınız var mı? Xeyr. Xeyr. Aferin sizə. İndi təbii ki, çalışmalar üzərində. Əyləşəyəm sizə. Odur. Hə. İndi çalışmalar üzərində işləyəcəyik. Nədəki çətinliyimiz var, bir-bir baxacağıq. Dimdən də testləri verəcəyik. Yaxşı? Yeni mövzu üstündəyik. İzah yəni əslində belə deyim, təbii ki, mənim izahım buraya yekunlaşdı. Amma çalışmalar üzərində izahlarına yenə davam edəcəyik. Evə də nə bilsək, burada da işləyəcəyik, biləcəyik. Yaxşı? Bəli. Problem yoxdur ki? Xeyr. Aha. Onda yekunlaşdıra bilərik. İzahımız bu qədər. Mənim şagirdlərimə faydalı oldu. Düşünürəm ki, sizlərə də faydalı olar. Bu qədər. Sağ olun. Gələn videolardakı